Qardaş, xoş gəlibsən, sağ ol gəlibsən. Özünü təqdim elə. Nə baş verib? Mən Kərimov Kamil Raqıb oğlu, Ağdam rayonunun Evoğlu kəndindən Deməli, yaşayıram. əslən siz Ağdamlısınız Bəli, özünüz. bəli. Qaçqınlı düşənlərdən Yox, yoxsa elə kənddə yaşayanlardan? bəli, kənddə yaşayanlar. Hansı kənddən? Ağdam rayonunun Evoğlu kəndi. Ev oğlu. Bəli, bəli. Ev oğlu. Bəli, bəli. Bu nə çaq? Bu, elə qəribə adlarımız var Bəli, bizim. bəli. Həqiqətən də maraqlı adı ev oğlu. Bəli, ev oğlu. Necə İcranı ev olar təxminən? Təxminən ev oğulda 384 evdir. 400-ə yaxın ev. Bəli. Yəni onda belə çıxır, adasa bir 2000, 2500, 3000-ə Bəli, yaxın bəli, bəli. əhalisi var. Prosto Sovetimiz bələdiyyəmiz adlarını döldü. Yəni bir üç kəndin bələdiyyəsi Aha. icra nümayəndəliyi bir yerdə yerləşir. Nə baş verdi Kamil bəy? Məlum biz Ağdam işğaldan azad olunan ərazisi Sarcalı kəndində. Sarıcalı kəndi. Bəli. Noyabr ayından biz orada getdik işləməyə. Normal işləyirdik. İş fəaliyyətimiz Noyabr normal. ayından. Bəli, Bu bəli. 2023-cü noyabrından gedir Bəli, söhbət. bəli, bəli. Yəni 5-6 ay bundan qabaq. Bəli, bəli, 5 ay bundan əvvəl. Normal işləyirdik. Yəni işlədiyimiz zəhmət haqqımız da vaxtında verilirdi. Hansı şirkətdə işləyirdiniz? 6-cı mərtəbə müstəqil şirkət. Adı elə gedir. Bəli. Çox qəribə adı var şirkətin. 6-cı mərtəbə. Bəli. Orada gedən proseslər 6-cı mərtəbədə elə bir dənə araşdırılsa daha yaxşı olar ki, Nə baş verir orada? 6-cı mərtəbədə bəli, çıxıb oradan Kimindir ağarlar. şirkət? Atəş müəllim adda bir şəxsdir. Türkdür? Xeyr, Azərbaycanlıdır. Familiyasını bilmirsən? Təhməzli Atəş. Təhməzli Atəş. Bəli. Ya Atəş deyə Atəş, yəni belə oddal oğlu adamdır da, yəni. Ve şirkəti ver görək kimdir bu şirkət? Buyur. Yəni bir oddal oğlu adamdır. Yəni biz bunu bir şirkət rəhbəri bildik, mobil nömrəsini tapdıq, zəng elədim ki, problemimizi dedik. Biz orada yaradılan problem barədə. Onda cavab bizə oldu ki, əlin hara qəlbidir, get qoy ora. Yəni işlədiyimiz zəhmət haqqımızı bugünkü gündə ala bilmirik. Pulumuzu kəsirlər bizim. Yəni orada metrajlardan kəsirlər, puldan kəsirlər. Yəni üst üstə qoyanda, məsələn, bizə də kömək eləyən ustalar olub orada, usta fəaliyyət heyəti olub. Getdiniz ora işləməyə. Bəli. Nə bina tikirdiniz, Yox, ev tikirdiniz, fərdi yaşayış divar evləri. Təkirdiniz, nə edirdiniz? Fərdi yaşayış Fərdi evləri. yaşayış evi 303 ədəd fərdi yaşayış evi tikilir. 203 ədəd Bəli. fərdi yaşayış evi həmin Bəli. kənddə eləmi? Bəli. Orada da müəyyən nöqsanlar oldu. Yəni o nöqsanları bildirdiyimizə görə də yəni bizi oradan işdən yəni uzaqlaşdırmağa qərar verdilər. Yəni xəbərdarlıq eləmədən. Yəni öz yarımçıq qalan işlərimizi götürüb başqa bir qrupuya veriblər, işlədirlər. Bir dəqiqə mən bu şirkət haqqında mənim bir məlumat oxuyum. Deməli, şirkət 1994-cü ildə təsis edilmişdir. 6-cı mərtəbə şirkəti yarandığı vaxtdan etibarən Azərbaycan inşaat sektorunda fəaliyyət göstərən müstəqil şirkətdir. Geniş profil olaraq 6-cı mərtəbə şirkəti müxtəlif təyinatlı istənilən inşaat obyektlərinin layihələndirməsi, tikintidə ixtisaslaşmışdır. Çox maraqlıdır bu şirkət. 94-cü ildə yaranıb gözdə. Bu kimdir belə bu adam? Bir dəqiqə mən onu vuracağam indi bu görüm internet üzərindən görüm bu şirkətinlə bağlı məlumatlar var yoxdur. Maraqlıdır. Rəhbəri çıxmır elə mi? Deməli. Şirkət haqqında elə də bir pis şey yazılmayıb mətbuatda. Ancaq özləri ilə bağlı məlumatlar həddən artıq çoxdur. Özləri paylaşır yəqin bu məlumatları. Aha, deməli dostlar bir məlumat tapdım. Bakıda fəaliyyət göstərən Şərq bazarı kompleksinin bərpa və yenidən qurma işləri ilə bağlı qalmaqal yaşanıb. Kompleks ötən il istifadəyə verilib və ölkə başçısı İlham Əliyev obyektin açılışında iştirak edib. Lakin bərpa və yenidən qurma işləri həyata keçirən subkontraktçı şirkətlər MV Group, MMC, MCC, MMC və İDEA YAP MMC pullarını ala bilmir. Deməli, həmin şirkətlər bu məsələdə 6-cı mərtəbə MMC-ni ittiham eləyirlər. Onun sözlərinə görə 6-cı mərtəbə MMC layihədə podratçı şirkət olub. Vay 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 vay. İndi Kamil qardaşımız deyəcəyi şeylərlə buradakı üst üstə düşür. Dostlar, biz də bu şirkətlə müqavilə imzalayıb işə başlamışıq. Lakin hələ də pulumuzu ala bilmirik. Müxtəlif bəhanələrlə gördüyümüz işin haqqı ödənilmir. Bundan başqa, deməli o şirkətlər açıqlama verib Bəli. mətbuata. Bundan başqa layihənin icrasında bizdən asılı olmayan səbəblər üzündən gedişmələr olub. Bu gedişmələrə görə ziyan çəkmişik. Ödəniş olunmalı. Lakin 6-cı mərtəbə MMC-nin ümumiyyətlə bu barədə danışmaq istəmir. Layihənin icraçı dövründə icraat, inşaat materiallarının qiymətində artım olub. Bu da nəzərə alınmır. Halbuki 6-cı mərtəbə MMC bütün bunlara görə sifarişçidən ödənişlərin hamısını alıbdır. Yəni bizim əsas sifarişçidən narazılığımız yoxdur. Pulumuzu verməyən 6-cı mərtəbə
MMC-dir. Fikir ver, nə? Deməli, bazarda qiymət qalxımı ilə bağlı, əlavə işlərin görünməsi ilə bağlı, gecikmə ilə bağlı yaranan o problemdən dolayı ki, əlavə ödəniləcək pullar var. Həmin pulları deməli, Şərq bazarı şirkəti bu şirkətə ödəyibdir. Yəni 6-cı mərtəbəyə ödəyibdir, amma o bu şirkətlərin o pulunu kəsibdir. 6-cı mərtəbə. O həmçinin qeyd edib ki, 6-cı mərtəbə MMC yubanmaya görə işin daha sürətli görünməsini tələb edib. Təsəvvür edin, 24 saat işləmişik. Üstəgəl bu yubanma bizim eyni zamanda digər şirkətlərin işinə də müəyyən problemlər yaradıb. Bəzən bir yerli bir neçə dəfə bir yeri bir neçə dəfə təmir etmək məcburiyyətində qalmışıq. Gecikmələrə səbəb isə metal konstruksiya işini görən podratçı ilə digər podratçı şirkət, yəni 6-cı mərtəbə şirkəti olubdur. Müqavilədə nəzərdə tutulan iş icrası 9 ay gecikdirilib. İş olmasa da 6-cı mərtəbə bizdən, yəni subpodratçı şirkətlərdən işçilərin daim inşaat ərazisində olmasını tələb edib. Yəni mütəxəssislər və fəhlələr görməsə də biz onlara maaş ödəmişik deyə yemək xərclərini də qarşılamışıq deyə şirkət sahibi deyibdir. Burada görürüm o şirkətin sahibi kimdir? Maraqlıdır. İdeya Yapı MMC-nin direktoru köməkçi Hüseyin Yardım Yıldırım Can'ın sözlərinə görə 6-cı mərtəbə şirkətinə təmsilçisi olduğu şirkət arasında 2.702.689 manat dəyərində müqavilə bağlanıb, 10 ay ərzində avans ödəmələri edilməyib, təsdiq edilmiş layihə sifarişçi tərəfindən yenilənib, inşaat sahəsində işlərin görülməsi gecikdirilibdir. Maraqlıdır, bu şirkətin sahibi ilə bağlı 6-cı mərtəbə MMC 9 may 94-cü ildə qeydiyyata alınıb, nizamnamə kapitalı 20 AZN-dir. Şirkətin qanunu təmsilçisi Nəbiyev Yunus Nəbioğludur. Açıq mənbələrdə Yunus Nəbiyev barəsində hər hansı bir məlumat yoxdur. Xahiş edirəm, bu şirkəti tanıyan varsa, elə bizim efirimizdən yazsın. Nəbiyev Yunus Nəbioğlu. 6-cı mərtəbə MMC-nin adı ilk dəfə gündəmə 2021-ci ildə gəlib. Şərq bazarı kompleksinin bərpası və yenidən qurma işlərində çalışan fəhlələrə media müraciət edərək pullarını bilmədiklərini deyiblər. Bu məsələdə şirkətin prezidenti Atəş Təhməzlinin iddiam ediblər. İddialara görə Atəş Təhməzli Azərbaycan vay, xoruzun quyruğu görsəndir. Atəş Təhməzli iddialara görə, bunu Qaynar İnfo yazır, Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzovun qardaşıdır. Onun digər qardaşı Fərhad Təhməzov isə mənzil inşaat dövlət açı, yəni MİDA tabiliyində fəaliyyət göstərən MİDA MMC-nin direktorudur. Gəldik, çıxdıq məsələyə. Bəllidir. İndi buyur qardaş, danış. Tabi bəlli oldu, bu şirkətlə bağlı. Bu Qoşqar Təhməzlinin Qida Təhlükəsizliyi Agentliyinin rəhbərinin qardaşıdır. Məsələn, aydın dər şey. Məlum, iki dənə də belə söz pismən dələduzu gətirib qoyurlar ora, biri layihə rəhbəri, biri sahə rəisi. Aha. Yaxınlaşdan söz deyirsən, o günlərim getmişəm, pulumuzu yazdıraq ki, nariyyat deyilən bir şey var da, pul haqqı hesabımızı. Getmişəm ora, pulumuzu hesablamışıq, demişəm, bir belə alacağımız var. Bu pulu yazmaq əvəzinə üstümə polis çağırırlar. Üstümə polis çağırırlar? Bəli, bəli, polis çağırır ki, gəlin bunu buradan uzaqlaşdırın, burada səs-küy salır. Getmişəm haqqım istəməyə. Müəyyən qisim haqlarımı yeyirlər orada. Orada da mən pis hesab deməmişəm. Deyəmişəm, bu iş düzgün deyil, dəmir işi düzgün deyil. Səninlə onların arasında nə problem var? Problem odur ki, orada onların nöqsanını deymişəm ki, bu nöqsan düzəlsin, bir gün ləng olunsun. Mənsiz, mən işlədiyim işin betonu verilib. Mən orada olmuyor ya. O nöqsanını ola. Onlar nədir, oradan əlavə ya dəmir konstruksiyaya işlənəcək. Ondan sonra daş tökülüb örülməlidir. Hörcüdə nöqsanlar vardı. O nöqsan aradan qaldırılmalı idi ki, dəmirlə qəlb işi düz getsin orada. Deməli, siz hansı işə baxırdınız əsas? Dəmir qəlb işinə. Dəmir qəlb işinə. Bəli. Dəmir qəlb işi, deməli, evi tikirsiniz? Bəli, bəli. Eləmi? Bəli. Neçə kvadratlıq evlərdir? Hamısı standart evlərdir, yoxsa o evlərin müxtəlif ölçülərdədir evlər, yoxsa hamısı standartdır? Yox, müxtəlif ölçülərdədir. 4 otaqlı, 5 otaqlı, 3 otaqlı, 2 otaqlı evlərdir. Aha, siz onların deməli payasalarını atırsınız, yoxsa ümumi betonun verirsiniz? Ümumi betonun, yer betonu. Yəni himini verir, betonunu. Bəli, bəli, yer düz yuxarıya, manalita kimi. Hə, manalit deyirsiniz də damın üstünə həm. Bəli, bəli. Bizim də problemimiz o manalit içində gəldi, çıxdı. Niyə? Onlar oradan müəyyən orada gəlmiş deyənlər var. Hamını incik salıb yola salırlar. Biz də oradan bizdən elə bilinəsə güdürdülər. Yəni açıqda demədilər ki, sizə nə güdürük? Bizə haqq ver, yəni güdürük. Ya sən sizdən pay istəyirlər. Bəli, bəli, payımıza. Sən ustasan, sən nə pay verəsən ki? Bəli, payımıza gəlir, çörəyimizə şərik çıxır da. Bu yüzden o aldığı maaş onu qane eləmir. Əlavə oradan gələn gəlir. Onlar layihə rəhbərləridir, eləmi? Bəli, layihə rəhbəri ilə sahə rəisi.
Ona sizdən nə qədər pul istəyirlər məsələn təxminən? Pul istəmirlər. Pulumuzu elə burdan mənim 2000 manatdan yuxarı mənim pulumu kəsirlər. Neçə nəfərin pulunu kəsiblər? Orada çoxudur. Çox adam oradan bezik gedib elə iyun ayına təhvil verilməlidir o evlər hələ hörcü işi qurtarmayıb. İyun ayına bu ajan gələn ay bəli 11 ay bəli 11 ay elə bil ki. Vay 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 vay. Müddət qoyulmuşdu. Daha doğrusu 8 ay müddət qoyulmuşdu ki, 8 aya müəyyən birinci mərhələ tamamlanmalıdır. Yəni 300-dən yox, 400-ə yaxın ev tikilməlidir, eləmi? Xeyr, 203 ev tamamlanmalıdır. 203 ev tamamlanmalıdır. Bəli, hörcü işi yekunlaşmalıdır. O da müəyyən qism iş görülməyib, iş bıçaq nol vəziyyətində də dayanıb. İndi mən necə oradan xoşlarına gəlmirəm, yola salırlar bu birlərində o qayda ilə. İşi dayandırırlar, özlərinin məzəndəsi var orada. O məzəndi ilə içi işlədirlər. Üçüncü gündə də pulumu vermirlər. Məsələn? Məsələn, hər evə bir daskı qoyur. Usta aparaq, yanında aparırsan, evin daskısı var. 3 otaqlı evə 50 manata. Pul verilə gərək sahə rəisinə, Şahin müəllimə. Yəni bir dəfə 50 manat verir, yoxsa kvadratın 50 manat? Yox, yox, yox. Bir dənə 50 manat versən Şahin müəllimə, göstərir ki, bu ev yaxın məsafədədir, yeməxanaya yaxın yerdədir. Bunu sən gəl işlə. Pul verməyən... Yeri göstərməyə 50 manat verirsən. Bəli, bəli, 50 manat pul verməlisən, elə bil ki, Şahin müəllimə ki, Şahin müəllim, məni biraz yaxına sal, uzaq məsafəyə gedim, gəlməyim. Maşını ayırmayıblar, şəhərində 2 dənə motosiklet ayırıblar əraziyə, o da material daşımaqdan ötürü. Hə, yəni siz uzaqdan yeməxanaya yeməyə gələndə? Bəli, bəli, uzaqdan yeməxanaya gələnə qədər vaxt gedir, vaxt itkisidir, usta da yorunuq olur, gəlib gedə bilmir. Də o şirinlikdə rüşvət belə yerdən öcə başlayır. Pul verməyəndə aparır, salır deyə, o qarqar çay deyilən bir ərazi var orada. Qarqar çayının qırağına ki, ged orada işlə. O da gəlib buradan yemək yeyib, ora qayıtmağı aldıra bilir. Filan qədər vaxt gedir, bəl, bəl, vaxt həm gedir. Də yorulursan? Bəli, saatdan artıq vaxt gedir. Orada fəhlənin haqqına girirlər, fəhlələrin. Yəni fəhlə yorunluq olur da, indi bir 5 dəqiqə bir oturum deyən kimi işdən azad edilir, başqasın. Öz adamın gətirir, yığır ora. Yəni belə bizim də haqqımıza giriblər, yəni qardaşımla, özümün, əlavə də digər. Sənin onlarla nə problemin düşdü ki, onlar elirlərdilər? Bizim problemimiz əsasən, orada evin manaltı qurulanda, orada bir sadəcə bir problem yaşanır ki, rigel ilə dəmir konstruksiyalar uyğun gəlmir bir-birinə. Rigel bu, o... Bəli, bəli. Manalitin ortasından alınanda ki, manalit çökməsin, ona rigel deyirlər. Bəli, bəli, bəli. Məsələn, belə qalın edirlər onu. Bəli, bəli, rigellər, bəli. Kolon bir-birinə oturmalıdır ki, beton verilmədə. Hələ bir-birini tutmalıdır onda. Tutmalıdır, bu da bir-birini tutmur. Bu da gəlir elə bir kolon qalır burada, rigel buyurur. Bəs onu sən toxursan, sən eləməlisən də onu? Biz eləməliyik. Hörgü işi düz getməyi bax orada. Hörgü işini aparızdırır, Şahin müəllim baxır hörgü işinə. Pul alır ustadan, gördürür. Örgüsü də 50 manat pul verir də, əyri getir, düz getir, Şahin müəllim ona göz yumur. Ona görə də mənim o sözümü uda bilmədi ki, bu sökülsün, düzəlsin, orada 2 kubik... Hə, siz məsələ qaldırdınız ki, qardaş, bu bir... Bəli, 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 kolon yıxılır da, belə kolon yıxılır, örgü düzəlmə. Sabah uçar adamın başına evində oturur, bir bacı bir silkələnməz o dolar eləyə. Bəli, mən də həmən günü dedim, səhərsi gələ, onu da axşamı mənim evimin betonu mən orada olmuyor. Aha. Gətirirlər şirkətin digər işçilərinə, betonu verdiriblər. Bəs indi orası uçsa sabah sənin yaxından yapışır. Bəli, mənim də iştirakım olmadan. Plus da gətirir, burada həmin beton verdirir, həmin də gəlir burdan pul tutur ki məndən ki, sən əvəzən içi işlədir. Deyirəm, mən əvəzən niyə içi işlədirsən ki orada? Mən özüm orada ola. Səni onlar çıxartdılar. Bəli, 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 oradan uzaqlaşdırdılar. Mən əvəzən beton dedim, yəni mən də yazılı sürətində müraciət eləmişəm müəyyən qurumlara. Yəni cavabları da gəlib, indi yəqin ki, yaxın zamanda gələ araşdırma. Mən də xahiş edirəm ki, mənim iştirakımla Fövqəladə Hallar Nazirliyi, müəyyən işçilər var ki, mən müraciət eləmişəm, dəfələrlə gəliblər ora. Yolun qırağındakı 2 dənə evin başından fırlanıb qayıdıb çıxıb gedirlər. Fövqəladə Hallar baxmalıdır. Ona nəzarəti kim eləməlidir ora? Şəhər salma ilə Fövqəladə Hallar Nazirliyi. Əsas nəzarət o eləməlidir ora. Şəhər salmanı bilmək, mən Fövqəladə Hallar Nazirliyi ilə müraciət eləmişəm. 112 xidmətinə də. Təslim onunla. Hə, siz artıq məlumat verirsiniz ona. Bəli, bəli. Mən Fövqəladə Hallar Nazirliyi cənab Kəmaləddin Heydərova da müraciət edirəm. Kəmaləddin Heydərov. Müraciət eləmişəm. Cənab prezidentə də müraciət eləmişəm. Mehriban xanıma müraciət eləmişəm. Baş nazir Ələsədova müraciət eləmişəm. Milli Məclisin sədri Sahibə xanım Qafarova müraciət eləmişəm. Baş ki, bu qanun evlər bu cürə tikilir. Bəli, bəli, bəli. Evlərin hamısı o vəziyyətdədir. Bəli, Kamran Əliyevə müraciət eləmişəm. Ağdam rayonu xüsusi nümayəndəsi Emin müəllimə müraciət eləmişəm. Məni imkan yaratmadılar. Mənim qarşıma sədd qoyublar. Mən Emin müəllimin qəbuluna yetişə bilmirəm. Buradan efir vasitəsindən xahiş edirəm Emin müəllim. Emin müəllim kimdir bə? Ağdam rayonu xüsusi nümayəndəliyi, prezidentin. Prezidentin xüsusi nümayəndəsinə məlumat verirsən mi bu işlə? Yazılı sürətlə müraciət eləmişəm. Kimdir o? Emin müəllim kimdir o? Yəni Emin müəllimlə elə bir ünsiyyətimiz olmayıb. Yəni orada Ağdam rayonunun, Ağdam şəhərinin xüsusi nümayəndəsidir. Cənab prezident tərəfindən ayrılmış xüsusi nümayəndəliyidir.
Demək, bir də bir maraqlı şey dedim burada, motosiklet məsələsi. Materialı niyə motosikletlə daşıyırlar? Nə deyim vallahi, 2 dənə motosiklet əraziyə ayrılıb. Bu iş motosikletlərdə yoxsa materiallə? Materiallə də o. Muravaylar deyirlər o belə. Bəli, bəli. Betrelid məsələlində belə şey olur. Bəli, bəli, muravaylar. Allahu ekber. İmkanları 6-cı mərtəbə onuna çatırıq. Demək, bu saxtakarlıqla bağlı məlumat verdiyi var. Bəli, bu qurumların hamısına məlumat. Sizin pulunuzu şəxsi oradan qovalayıblar. Bəli, bəli, mənim 4953 manat pulumu vermirlər. Və indi də yaxına da buraxmırlar. Xeyr, xeyr. Yedən gəmdə polis çağırırlar, məni verirlər polisə. Polisdəki sağ olsun, tez ondan sözün yerini. Polisə gəlir, məni götürür, aparır. İndi mən polisdən çıxmışam, mən müvəqqəti ərizə dilimlə yazıb çıxmışam çölə ki. Ora getməyəcəm bir də. Yox, ora getməyəcəm, yox, söz qeyd eləməmişəm. Ora gələcəm, mənim bayramda icraatat gedəcək də, iş gedəcək. Polisdə sənin haqqında iş aparacaqlar. Bəli, bəli. Mən Atəş müəllimdə mahiyyədə qorxu gəlir. Yəni o günlərin bir yetim yesirə bir oxşayan birin yollayıb üstümə ki, get özünə gəl, ayıl, ağlını top elə başına, bunlardan uzaq ol. Telefon vasitəsi ilə də eləmirlər. Axtar var, iflar. Aha. Emi gəl çağırırlar axşamüstü, cəmatın işdən çıxan vaxtıdır. Sən soracam kimsən deyər orada işləyən içi. Mən də orada işləyən içinin hamısını tanıyırıq da, yəni. İşçi gəl sənin evi axşam. İçi deyil, adı deyər ki, içi. Məsələn, belə deyil, tam işçidir. Deyək ki, ağlını top elə başına, nə verirlərsə onunla qayna ol. Nə verirlərsə al, səsini kəs. Bəli, səsini kəs. Yoxsa? Onların işini aralaş, onlardan uzaq ol. Adbad deyir. Təhməzli atəşdən uzaq ol, atəş müəllimdən uzaq ol. Bizim bu, yəni mən deyək bilməyəm, direktordur, rəhbərdir onu. Yəni əsas atəş müəllimin adı hallanır o şirkətdə. Murad müəllimdən, layihə rəhbəri. Ondan uzaq ol, ona hədə qorxu gəlir. Gör, mən onlara gəlir, orada hədə qorxu gəlirəm. Məni orada o şirkətə buraxmırlar. 10 gündür ki, mən o zoniyə gedə bilmirəm. Bu da Şahin müəllimdir, əsas orada. Bax, bu bir sual verəcəm sənə. Bəli. Orada indi sən işləyirsən də. Bəli, bəli. Bir evin, məsələn, 3 otaqlı bir mənzilin, 100 kvadratlıq bir mənzilin. Bəli, bəli. Remont, təmiri ilə bir yerdə. Təxminən maya dəyəri nə qədəyə çıxır? Bilirsən mi? O elə tikilən evin maya dəyəri, maya gəlir 60-65 min manat. Onlar tikdiyi keyfiyyətdə evin maya dəyəri o. İçi dolu vəziyyətdə, yoxsa necə? Yəni, hazır vəziyyətdə. Yəni, nə varlar? Sıvıyacaqlar, emosiyalıyıb çıxırlar da, onların iş prosesi odur. Yəni, aboyzad vurmurlar, ancaq şey vururlar. Bəli, quru emosiyan vururlar, bitti məsələ. Bəli, bəli, məsələləri ondan bitti. Təxminən bir ev neçəyə başlayacaq, məsələn? 60-65 min manata. 60-65 min manata, amma əslində silinir başqa işində. Bəli, bəli, onlar. Mən eşitmişəm ki, mətbuatda getir 180 minərlə 160 min. Bəli, o verilən əgər ustaya fəhliyə ayrılan pulu vaxtında ustaya fəhliyə ayırsalar, material düz əməlli ora işlətsələr, yəni ki, onun katinka məftilidir, almaturudur, düz əməlli işlənilir sonra, bəli, o deyilən sumbadan dələ, bəlkə də çox olar ki, az olmaz. Verilən betonun keyfiyyətidir. Sarı-sarı ev deyir ki, qardaş 60-65 minə hələ çox dedi. Helə qiyməti ola bilməz. Padmayaq deyir, gedir evin deməli, kvadratı 250-300 manata. Remontu 400-500 manata çıxır. Məsələn, 40 minə, 50 minə, orada mən də biraz təcrübə elədim. 60-65 minə villa tikmək olaraq, bir otaqlı, bir mərtəbəli ev tikmək olmaz axı o qiymətə. Yəni, ayrılan pul, yəni onun bir qatı da qalır hələ arxada da, arxa planda. Hə, bir evə pul ayrılır 60-65 min. Bir evə. Bir evin maya dəyəridir. Yoxdur, onu həmən şirkət ayrır. Tenderi udub, gəlib indi hal-hazırda iş aparır. Hə, 60-65 min manata udur tenderi, görəcək ki, tikəcəm 65 min manata. Xeyr, indi mən bilən 165 min manat hər evin maya dəyəri. 165 min? Bəli, mən bildiyim məlumata görə hər evin maya dəyəri 165 min manatdır. Yəni, o evin də keyfiyyət dəyəri, yəni odur, verilən betonundur. Mən Xarş Yerlən Fövqarlar Nazirliyinə xüsusi nümayəndəli yayırsa, mənim iştirakımla. Gəlsin, onlar indi bu haqsızlığı maylayır, mən də indi onlara qarşı orada düzlükdən geçsin. Onun dəmir konstruksiyaları, evin nömrələri ilə olan bəllidir. Mən öz işlədiyim işləri deyirəm, verilən betonun keyfiyyəti. Gəlsin, ev betonu yoxlasınlar, dəmir konstruksiyanı yoxlasınlar. Mənim öz iştirakımla, mənsiz yox. Biz, məsələn, bir ev tikdi, 100 kvadratlıq bir ev tikdi, tam təmirli. Hər şey içində 3 otaq, hamam, tualet, nə bilim, mətbəx, hamısı bir yerdə, həyəti, məyəti, hamısı da qutardıq. 334 min xərç çıxdı. Bəli, bəli, elə çıxar, prosedə
Burada müəyyən də işlə. Amma bir dənə hədə o da problem var ki, burada monolitdən gedir. Monolit söhbəti var. Beton şeylər var orada. Bəli, bəli, rigerlər, beton. Rigerlər var, sütunlar var və monolit var. O baxımdan ola bilər 40.000, 45.000 olar da. Çox da, lab 50.000 olsun. 50.000-dən o tərəfə o. Yox, müəllim, verilən betonun keyfiyyət dərəcəsi, əgər odursa o qiymata gələrsə, yox, deyək ki, gətirib payasıya 200 marka, 250 marka verilən betonu 100 marka ilə verirlərsə, elə verilirmi? Bəli, niyə verirəm? Elə verilirsə, lap onu 15 minə də tiymək olar elə evi. Qaradağın kalpasa daşından apar, 15 minə də tiymək olar. Siz orada necəsini tikirdiniz? Məsələn, beton keyfiyyətli mi gəlir? Xeyr, müəyyən evlərdə yox. Müəyyən evlərdə yox. Analiz götürülən betonlarda müəyyən. Gəlirdi, analiz götürülürdü. Hə, yəni sarmaya, hansı evlərdən ki analiz götürüləcək, bəli, onları keyfiyyətli eləyirlər. Bəli, bəli. Yəni əvvəldən razılaşdırırlar Fövqəladə Hallar Nazirliyi ilə. O evlərə Fövqəladələrini bilmirəm. Götürülən kimdir? Analiz götürülən, beton verilən zaman analiz götürülür. O evlər keyfiyyətli beton gəlir. O götürən kimdir analiz? Orada olan xüsusi nümayəndələr var, elə şeydə yerləşir. Bildiyimdə kimin xüsusi nümayəndəsidir? Fövqəladə Hallar Nazirliyinin mi, şəhər salmanındırmı? Və ya hansısa bir tikinti şirkəti kimindir o? Bilmirsiniz də onu? Dəyək yox, dəyək onu, dəyək ondan məlumatım yoxdur. Dəyək o dəyək bilmirəm hansı qurumun üzvləridir onlar. Yəni belə gətirirlər, yəni keyfiyyətsiz betondan veriləndə siz dediyiniz məbləğdən də aşağı o evlərdən tikmək çox olar. 203 yoxdur, bəzə 403-dən ev tikmək olar. Vay dədəm, vay. Bəli, mən də xahiş edirəm ki, xahiş edirəm ki, mən də Baş prokurorluqdan xahiş edirəm. Mənim təhlükəsizliyimi Atəş müəllimi qorusunlar. Bəli. Daxili İşlər Nazirliyinə xahiş edirəm. Mənim təhlükəsizliyimi qorusunlar. Yəni mənə Atəş müəllim cəhədə qorxu gətizdirir kimlərinsə əli ilə, vasitəsi ilə. Yəni nədir adı? Mənim 4953 manatıma görə cəhə 5000 deyək də. Bəli, bəli, yox 5000 dəyərim onlar zəng eləyir ki, o bizə artıq pul deyir. 4953-dən 5000 arasında nə var ki? 47 manatımı pul çıxar. Onlar da 47 bizdən artıq pul istəyir. Hə, onda gedirlər da. Bəli, məhkəməyə də verərlər mənim. Mən də müraciət edirəm burdan hüquq mühafizə orqanlarına. Bu adamın cibindən xahiş edirəm. Nə tank çıxsın, nə narkotik çıxsın. Çəkib eləyənsən, içməyəndə də öləm, nə çəkəndə öləm. Nə içəndə öləm, amma narkotik sata bilərsən. Yəni sabahlarım xahiş edirəm hüquq mühafizə orqanlarına, əla xüsusda polis qurumlarına xahiş edirəm. Bir alətə çevrilməyək. Vilayət Eyvazov 20-dən yuxarı qazini polis orqanlarına işə götürür. 20-dən yuxarı qazini. İnandırıram sizi. Bu əhalini, məsələn, bir sıxma boğmaya salmağa gələndə o 20 qazi sıravı bir polis əməkdaşlarından daha çox canfəşanlıq edəcəklər. Amma elə eləmə. Çünki ən çox haqqı tapdanan sizlər olursunuz, qazilər. Mən bilirəm deyə deyirəm ha bunu. Yoxsa elə belə demərəm bu sözü. Durub dururam, mən bu sözü demərəm. Deyirəmsə bir şey bilirəm deyirəm. Sabahlarım hansısa bir kütləvi ixtişaş şeyi, nədir, aksiyanı, piketi, mitingi, nə bilim, dağıtmaq üçün sizlər göndərilərsinizsə, sizlər başqalarından daha acımasız olasınız. Amma eləmə, vicdanınız olsun. Və burdan da mən Ağdam polisinə səslənirəm, xahiş edirəm sizdən. Özünüzə gəlin, qardaşlar. Şirkət sənə müraciət eləyir, eləmi? Vətəndaş məni narahat eləyir. Gəldin polissən sən. Sən dövlət qurumusan. Zəhmət çək, vətəndaşın da şikayətini gibi onda. Əgər sən şirkətin şikayətinə baxırsansa, vətəndaşın da şikayətinə baxırsan, vətəndaş durub dururcan. Əgər dəlidirsə, bunu çağır cinən qardaş, ver dəlixananın həkimlərinə deyin, bu dəlidir, gəl burada səs-küy salır. Alkoqolikdirsə, içir gəlir orada kiməsə sataşırsa, yenə bunu tut cinə. Narkomandırsa yenə tutkinən, qardaş. Yox, bu adam ağlı başında, uşu başında, sağlamlığı yerində gəlib şirkət rəhbərliyindən işlədiyinin qarşılığını istəyirsə, sən onu niyə tutursan ki? Sən niyə şirkəti müdafiə edirsən? Nədir ki, o Qoşqar Təhməzlinin qardaşıdırmı? Sabah o Qoşqar Təhməzli də taxtan düşəcək. Necə Cahangir Hacıya bu günlərim həbsxanada aclıq eləyir? Fəryad edir bacısı ki, qoymayan qardaşım özünü öldürür. Necə ki, Eldar Həsənov teleşkada gətdilər məhkəməyə və bu gün də həbsxanadadır. Necə ki, Əli İnsanov 10 il yatırdılar orada, çığırda-çığırda. Necə ki, icra hakimləri həbsxanada neçəsi öldü. Necə ki, bu günlərin, bax, o Mövlən Şıxəliyevlər, obusilə, bu generallar həbs olunur ha. Sabah Qoşqar Təhməzlini də o aqıbət gözləyir. Onda bax, buradan mən Vüqar Tofiq oğlu Qoşqar Təhməzliyə də deyəcəm bu sözləri ki, ay Qoşqar müəllim, bəs sən bilmirdin ki, ha, xalqın pulu yiyəndə
O sonra zərr zokkum olub keçəsiz xittəvuza. Biz Fəhrəd Əliyevlə bağlı həmişə mən müsbət fikirdə olurdum. Həmişə deyirdim ki, Fəhrəd Əliyev bu nazirlərin içərisində ən sağlamı olur. Sonra o günü mən burada o vətəndaşın müsahibəsini dinləyəndən sonra iki vətəndaşın, bir 8-ci kilometr bazarının sahibi, bir də bir başqası vardı onun. Baxdım, gördüm ki, qardaş, sadəcə bunlar üzdə mələymişdə. Arxa planda bunlar əməlli başlı iş görülmüşdə. Cəmatın evi yıxılmışdı. Millətin əmlakı mülkünü zor gücün əlindən alırmışdı. Bu gün də Qoşqa Təyməzdin qardaşı eləyir. Sabah da verəcəyəm. Özünü bəylər eyib onun qudası adlandıran Fəqan müəllim var. Fəqan müəllimin bu arada qardaşı var. İndi bu Rafiq müəllimindən qudadır. Bəylər eyib onun qardaşı ilə. Nə edəsinlər indi bunlar? Qudalığı tərk eləsinlər. İndi sənlə qudadır deyən, sən onun adından istifadə eləyib vətəndaşı soymalısan, soğana çevirməlisən. Sən niyə quda onun adını ələkə gətirirsən? Əgər sən yaxşı qudasansa. Sabah bunu açacağım. Kimə nə qədər pul atıblar? Nələr eləyiblər? Va bu gün də budur Kamil qardaşımız. Cavan oğlandır. Ailə uşaq sahibidir. Əgər bunun sizin dədəvuza borcu varsa problemdir. Gəlin mən də burada deyim qardaş. Zəng edən məmiyyə firmanı deyin ki, Vüqar bəy, o oğlanın mənim dədəmə borcu var. Ha, mən də deyim qardaş, sənin dədəsinə borcu var. Bax, borcu ver da. Bu da getsin sənin dədəmə borcu versin. Yox əgər borcu yoxdursa sən xalqın borcu niyə vermirsən? Açıq-açığına va burada çox net şəkildə deyilir. Açıq-açığına deyilir özdə. 40 min, 50 min. Bu evin maksimum qiyməti bütün dünya bilir bunu. Sən onu gedib 160-180 minə rəsmiləşdirməklə deyil bu. Ona görə baxırsan ki, dünənlərim o burnunun fırtığı axın, böyünlərim Porsche minib gəlib Bakının ortasında aqdoşluq edir. Baxırsan bu keşfişinə, baxırsan görsən ki, üstədə bu it otadan biri olub. Nə adamlığı olub, nə insanlığı olub, nə ləyaqəti, nə də şərəfi. Bir küçə gədəsi olubdur. Amma bu günləri minib Porsche şəhərin ortasında dırrözə dırz buyuza, əlində də bir 5000 manatlıq o balaca telefonlardan. Özləyirsən ki, baxada işləyib, ha, qardaş. Baxa, institut qutarır mı, qutarmıyım. Biznesi var mı? Yox, bax, baxada işləyib, Qarabağda. Əcəb bu Qarabağ, Azərbaycanlıları gününü qara gətirəcəksə, qardaş, nə edirik biz bu Qarabağı? Bizim nəyimizə lazımdır bu Qarabağ? Heç bu cəmatı aparmayın ora, Ermənistandan fəhlə gətirin, onlara işlədin. Çünki biz ermənilərə pulsuz qaz veririk. Azərbaycanlıya vermirik ki. Eləcə də Qarabağda işləyən Azərbaycanın fəhlələrinin hamısını çıxardın, sərək qoşunlarını düzün. Qarabağ bölgəsindən, Bərdədən, işğal olmuş ərazilərdən Bəriyə. Yerdə qalan hamısı Ermənistana elan verin, orada ermənilərə gətirin. Rahat şəkildə qazını da pulsuz verin. İşlədin külli miqdarda onlara maaş da verin. Hər şeyin eləyində qardaş. Çünki onlar sizinkilərdir. Bizimki deyil ki. Bizimki olsa zaten bizimki burada maaşını alar da. 4953 manat. Gör, nədən ehtiyat edirik? 5000 deməkdən ehtiyat edir ki, sabah mənə şərriyə bilərlər. Bu da Azərbaycan vətəndaşının düşdüyü vəziyyət. Qorxur. Nədən qorxur? Çünki şərriysən. Müəllim, mən bir dənə təhlükəsizliyimi mən xahiş edirəm Daxili İşlər Nazirliyindən, Baş Prokurorluqdan ki, bu Atəş müəllim barədə bir tədbir görürsün ki, tamam, sifarişlər göndərilməsin. Fəhradi ilə göndərir, yəni, kimsə vasitəsi ilə qapımın yolağını tanıyıb, gəlir, çağırır, deyir onlardan uzaq olur. Mənim onlarla bir problemim yoxdur. İşləmişəm, qardaş, mən pulumu istəyirəm. Əgər sənin qapı kimsə gələcəksə, mən də buradan sənə deyirəm. Həmin adamların video görüntülərini götür, dərhal. Oradan at mənə. Nə danışırsan onunla? Bəli, bəli. Mütəmadi onun, gəl, kim gəldi qapıya? Hamısı çək videosunu at mənə. Bəli. Mən buradan onları verəcəm Dövlət Təhlükəsizlik Xidmətinə. Bəlkə ermənilər onlar. Bu araşdırsınlar, baxsınlar, görsünlər, qardaş, bu ermənilərdən bir xilas ola bilmir. Olmazaq belə. Bəlkə həqiqətən ermənidir onlar. Bir dəfə bu qarmalı. Mən müraciət edirəm cənab prezident İlham Əliyev cənablarına. Xüsusi göstəriş versin. Mən müraciətimi yazılı surətdə də göndərmişəm. Məktub şəklində də ünvanlamışam. Fövqə Hallar Nazirliyinə, bir də Baş Prokurorluğa ki, orada gedən işlərlə bağlı, bir də Ağdam rayonunda xüsusi nümayəndəliyə tapşırıqlar versin ki, mənim iştirakımla orada gedən nöqsanlar var. O nöqsanlar aradan qaldırılsın. Yəni, orada mənim də qohumum var, kətçilərim var. Yəni, orada yığışıb qalası. Bəlkə sabahlarım elə bir də bizim özümüz getdik qaldıq orada. Evin birində. O beton tavan niyə bizim başımız uçmalıdır? Yəni, o, onlar haqda bir... Buradan çıxanda Allah qoysa, həm də bizim redaksiyaya keçərsən sən. Bəli. Orada bir müsahibə verərsən. Bəli. Ki biz oradan həm də şeydir, saat vasitəsilə həm də rəsmi qurumlara səslənə Fövqəladə Hallar Nazirinə ki, Kamaləddin Heydərov şeyləməsin, yatmasın. Bir düzgün hərəkət edəsinlər. Bəli, bəli. Bu qədər qanunsuzluq başarıb gedir orada.
Ayın 7-sindən məlum müraciət eləyirəm, yazılı surətdə müraciət eləmişəm. Keçən ayın 25-indən də ancaq mobil telefonla müraciət eləmişəm, müraciət hələ cavablandırılmayıb. Mən o ayın 3-ündə idi, orada olanda 3 nəfər nümayəndəsi gəldi, 2 dənə evin başına dairə vurub, qayda çıxıb getdilər. Fövqəli Hallar Nazirliyinin nümayəndəliyindən idi. Şahin müəllimlə birləşdirər, getdilər, nə danışdılar, nə qoydular, dedilər, sözü də deyir, çıxı gedir, biz düz iş gördük burada. Düz iş gördük. Bəli, bəli, polisi də həmin moment çağırırlar, məni də polisə təhvil verir ki, bizə gəlib burada problem yaradır. Bu xəbərdarlıq eləmədən, bir şey eləmədən, aynı onunla da təmiz, adımızı təmiz, oradan ştatkadan çıxardıblar, işdən çıxardıblar, nə bizim orada biz 5-6-cı aydır ki, biz orada işləyirik. Nə bizim orada zəhmət çəkmişik, yağışında, qarında, tufanında, nə plus da materialımızı vaxtında vermirdilər ki, bari orada işimizi tamamlayaq. Bununla belə indi xoşlarına gəlmir, indi iş yerləri onlardır. İndi cənab prezident indi pul ayırıb dövlət səviyyəsində, o da bu şirkət olaraq pulu qəbul edib işi gördürür. İndi işin də rəhbər şəxsində, bu da bu atəş müəllimdir, iş xoşumuza gəlmir, bizim gördüyümüz zəhmət haqqımızı versin. Çəkilə oturaq yerimizdə, onlar da gəlsin öz yeyintilərini yeyə-yeyə işləsinlər. Aram yəni, zaten burnundan vaxtı gələndə gələcəkdir. Çox şeylə elə özünü kişi adlandırıb, başqasının falını yeyib kusanlar var ha. Bunlar da çox, əgər yeyiblərsə kusacaqlar. Bəli, bəli. O, bilirsiniz məlum nətərdir, deyər ki, mən Azərbaycanı satın alaram. O, hansı pulla alır ki, o Azərbaycanı satın. Deyir, o təhməzli deyil, Əlin hara qəlbidir, deyir, əlin hara qəlbidir, mobil telefonda deyir, öz sözümə, əlin hara qəlbidir, get qoyur. Üzümə ad boy verib, ikinci səfər... Azərbaycanı satın alayım, ama sən 4 minu vermərəm. Bəli, bəli, get əlin hara qəlbidir, qoyur. Yəni, mən də əlin hara qəlbidir, Azərbaycanın prezidenti var, müəyyən dövlət qurumları var. Mən də müraciət eləmişəm, mənim də əlim çatan yer, qəlbi yerim onlardır. Oldu, problem də, xanlı buradan ondan sonra mən onlara nə lazımdır deyəcəm. Oldu mu? Oldu. Oldu, sağ ol. Oldu, çox sağ ol.